Prezident İlham Əliyev Laçın şəhərində Heydər Əliyev, Zəfər, 28 May, Xosrov bəy Sultanov, Zəngəzur küçələrində lövhələrin açılışında iştirak edib. Dövlət başçısına şəhərdə görülən işlər və Heydər Əliyev küçəsini yenidən qurma konsepti barədə məlumat verilib. Prezident İlham Əliyev 1 dekabr küçəsində lövhənin açılışını edib. Bərpa olunmuş bunş yaşayış evində yaradılan şəraitlə tanış olub. Laçın şəhərinin baş planı dövlət başçısına təqdim olunub. İşğal və Zəfər muzeylərinin Laçında ilk çox mənzilli yaşayış məhəlləsinin əməlləri qoyulub. Son tamamlanma işləri aparılan idman kompleksi ilə tanışlıq olub. Ölkəmizdə reintroduksiya layihələrinin həyata keçirilməsi çərçivəsində Laçın rayonunun ərazisinə Şərqi Qafqaz turlarının və Şahin quşlarının təbiətə, həmçinin işğaldan azad olunmuş ərazilərdə su ekosisteminin bərpası istiqamətində 32 bindən artıq çəki, qızıl balıq və qızıl xallı forelin Həkəri çayına buraxılması mərasimləri olub. Prezident İlham Əliyev sakinlərin və turistlərin istirahəti üçün nəzərdə tutulan kotec tipli evlərin inşası ilə tanış olub.